Xudayar haqqında danışan oğlanın döyülməsindən xəbərim var, onu özüm elətdirmişəm. Yeni Sabah az xəbər verir ki, bu sözləri Ölkə Azı açıqlamasında şəhid Xudayar Yusifzadənin anası Radi Yusifzadə deyib. O bildirib ki, bu barədə efirlərdə də çıxıb danışmağa hazırdır. Hara lazımdır, ora müraciət olunmuşdu. Mənə demişdilər ki, siz əyani surətdə gəlin ərizə yazın. Deyirəm ki, mən sosial şəbəkədən hara müraciət edə bilərəm. Uşağa özümüz yazmışıq ki, bunu dayandı. O etməyəndən sonra məcbur idim ki, erməninin üstünə göndərdiyim oğlum biri şəhid olub, ikisi buradadırsa onlara da deyəm ki, bunu susturun, içimizdəki ermənini susturun.